Əziz həmvətənlər, bugün bəşəriyyət ən ağır bir sınaqla üz-üzədir. Rəbbimiz böyükdən kiçiyə, varlıdan kasıba qədər olan bütün varlıqları imtihan etməklə bizim haqqa, ədalətə nə dərəcədə yaxın olduğumuzu elə bizim öz əməllərimizlə qarşımıza qoyur. Dünyanın üzləşdiyi belə bir ağır gündə hər bir insan öz ailə üzvləri ilə bir yerdə olmağı tərcih edər. Lakin artıq neçə gündür ki, Azərbaycanımızın və bütün Türk dünyasının xeyriyyəçi iş adamı Mübariz Qurbanoğlu Mənsimov Türkiyədə həbsdə saxlanılır. Demək olar ki, hər gün onunla bağlı acı xəbərlər eşidirik. Mübariz Mənsimov ona qarşı yürüdülən haqsızlıq kampaniyasına etiraz olaraq aclıq aksiyasını davam etdirir. Hətta məlumata görə səhhətinin ağırlaşmasına baxmayaraq, həkimləri belə yaxınına buraxmır. Ali dəyərlər sahibi olan bu şəxsiyyətin ümumi durumu bir Azərbaycan xanımı, Azərbaycan və Türk dünyasına bağlı olan sənətçi kimi məni də çox narahat edir. Azərbaycan və Türk dünyasına xidmət edən, bir bəstəkar olaraq, müraciətimin nəticə verəcəyinə inanaraq, Türkiyə Respublikasının prezidenti cənab Rəcəb Təyyib Ərdoğana müraciət edirəm. Hörmətli prezident, Türkiyə-Azərbaycan dedikdə, bir millət iki dövlət başa düşürük. Qəlbimiz və məsləkimiz birdir. Mən hər zaman bəstələrimdə Azərbaycanla yanaşı Türkiyəni tərənnüm etmiş qəhrəmanlıq mahnılarımı Türk və Azərbaycan xalqının birliyini həsr etmişəm. Dövlətimizin rəmzi Azərbaycan-Türkiyə bayrağını hətta at çaparaq havada dalğalandırmış, bununla qardaş Türkiyə ölkəsi ilə birgə zəfərlərə doğru getməyimizi canlandırmışam. Qeyd etmək istəyirəm ki, Azərbaycanlı iş adamı, Türkiyə vətəndaşı, Türk dünyasının ləyaqətli oğlu, Türkiyə və Azərbaycanı varlığı ilə sevən Palmalı Şirkətlər qrupunun rəhbəri Mübariz Qurbanoğlu Mənsimovun həbsi hər bir soydaşımız kimi məni də çox kədərləndirdi. Mübariz Mənsimov insanlığın bariz nümunəsidir. O hər zaman və hər yerdə Türkiyə və Azərbaycan xalqının ümumi mənafeyini üstün tutmuşdur. Bugün əməli ilə kasıbların, xəstələrin, ehtiyacı olanların yanında olmuş. Azərbaycan və Türkiyə dövlətinin təəssübünü çəkmiş. Hər iki dövlətin bayrağını dünya dəniz səmasında dalğalandırmış. Xeyriyyəçi bir insan həbsdə saxlanılır. Qəbul edirəm ki, hər bir ölkədə məhkəmə hakimiyyəti müstəqildir. Lakin Türkiyə Cumhuriyyətinin ali rəhbəri kimi humanist addım atıb hər birimizin sevimlisi olan Mübariz Mənsimovun azad olunması üçün əlinizdən gələni etmək imkanınız var. Hörmətli cənab prezident, Azərbaycan Türk anaları, o cümlədən şəxsən öz adımdan sizdən çox xahiş edirəm. Mübariz Mənsimovun azadlığa çıxmasına köməklik edəsiniz. Sizin alicənablığınıza güvənir və bu məsələnin tezliklə həll olunmasına köməklik göstərəcəyinizə inanıram. Hörmətlə, bəstəkar Sevinç Tofiq qızı.